Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Hələ yaşayıram, gəlir nəfəsim. Xoş gördük sizi istəkli tamaşaçılarımız, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və əlbəttə ki, bizi dünyanın hər yerindən izləyən həmvətənlərimiz, soydaşlarımız. Salamlayırıq sizi. Mən Azərbaycanlıyam Milli Bilik Yarışması efirdədir. Növbəti dəfə Azərbaycanımızı tanımaq və tanıtmaq şüarı sizi ekran başına, 10 intellektualımızı isə studiyaya topladı. Doğma diyarımızın tarixi, coğrafiyası, ədəbi-mədəni irsi ilə bağlı suallara cavablar bu gün də yeni məlumatlar əldə etməyimizə kömək edəcək. Bu məlumatlar hansılardır və nə qədər olacaq? Bunu oyunun gedişatı göstərəcək. Elə isə vaxtımızı itirmədən yarışmamıza başlayaq və 10 intellektuallarımızla tanış olaq. Beləliklə, tanışlıq. Nərmin Kərimova. Cavidan Xankişiyev. Gönçə Aslanova. Alta İsmailov. Elvin Kərimli. Əli Hüseyn İbrahimov. Əsmər Zeynalova. Coşqun Əkbərli. Atanur Nəbiyeva. Əsəd Əsədullayev. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Təhsil Nazirliyimizə də təşəkkürlərimiz var.
Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına da çox sağ olun deyirik. Hörmətli tamaşaçılar, təşəkkürlərimiz də bitdi. İndi isə əziz iştirakçılar, mən sizə oyunumuzun qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından oyun əsnasında mən hər turun qaydaları haqqında məlumat verəcəm sizə. Amma ilk seçim turumuz olduğu üçün onun haqqında məlumat vermək istəyirəm. Seçim turumuzun qaydaları belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa o cavab vermək hüququ qazanır. Düzgün cavab verilsə iştirakçı bura dəvət olunacaq və biz artıq oyun turumuza keçəcəyik. Şərtlər aydındırsa, diqqətli olun, seçim sualı səslənir. Müzik 1873-cü ildə Yelizavetpol quberniyasının tərkibində indiki bu rayonla eyni adlı qəza yaradılmışdı. İnzibati rayon olaraq 8 avqust 1930-cu ildə təşkil edilmişdi və bu rayon Kiçik Qafqazın canub-şərq ətəklərində Araz çayının sol sahilində yerləşir. Cocuq Mərcanlı kəndi də bu rayonun ərazisində yerləşir. Haqqında danışdığımız bu rayonumuz hansıdır? Vaxt getdi. Cavidan Xankişiyev. Cavidan. Mən fikrimcə bu Cəbrayıl rayonudur. Cəbrayıl rayonu. Aha. Bəli, bu Cəbrayıl rayonudur, düzdür. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Cavidan Xankişiyevdir. Cavidan, buyurun. Cavidan, xoş gördük. Xoş gördük. Təbrik edirəm sizi. Artıq Milli Bilik yarışmamızın iştirakçısınız, oyun turundasınız və ilk olaraq gəlin sizlə tanış olaq. Mən Xankişiyev Cavidan, Füzuli rayonu 2000-ci ildə dünyaya gəlmişəm. 2006-cı ildə Füzuli rayonu 59 nömrəli tam orta məktəbə başlayıb, 2007-ci ildə Füzuli rayonu 1 nömrəli tam orta məktəbini bitirmişəm. Bu isə Bakıda Üniversitetinin Yüksəksanslı Fakültəsinə qəbul olmuşam. Kitab oxumaq, gəzmək və musiqiyə qulaq asmaq ən böyük hobbilərimdən. Hobbilərimiz. Gəzmək və kitab oxumaq. Bəli. Əslində gəzmək və kitab oxumaq hobbi deyil. Sadəcə boş vaxtlarınızda keçirdiyiniz zamandır, proseslərdir. Amma belə bəlkə yəni əsl hobbiniz varsa, onun haqqında məlumat verə bilərsiniz. Yox. Yaxşı. İdmanla məşğul olursunuz. İdmanla məşğul olursunuz. Hansı idman növü ilə? Boks. Boksla. Həvəskar kimi yəqin ki. Sizə uğurlar arzulayırıq və Cavidan, gəlin mən sizə oyun turumuz haqqında məlumat verim. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var. Ümumilikdə isə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz. Kömək eləyən olsa. Və düşünməyə biz sizə 20 saniyə vaxt verəcək. Şərtlər aydındırsa, gəlin keçək mövzu seçmək. Tarix və etnografiya. Tarix və etnografiya. Cavidan tarix və etnografiyanı seçdi və biz Cavidanla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Və birinci sual. Bu vergi Sasani ağalığı dövründə Azərbaycanda məhsul vergisi idi. Hər bir mahalın əkin sahəsinin məhsuldarlığından, onun şəhərə yaxın və ya uzaqlıqdan asılı olaraq alınırdı. Bu vergi hansı idi? Vaxt getdi. Cavidan, vaxt bitdi. Buyurun. Variantım var, amma kömək təsvəzim. Xaraq. Necə? Xaraq. Xaraq. Həcanlanmayın. Variantınız var, onu qəbul edək. Xaraq deyirəm. Xaraq deyirsiniz. Cavidan, həcanlanmayın. Sizin variantınız, xaraq variantı düzdür. Növbəti sual. 1834-cü ildə İran müntəxəbatı və yəni İran xristomatiyası və Monqolların ən qədim dövrlərdən Temurləngə qədərki tarixi adlı əsərləri nəşr edilmiş şəxs kimdir? Vaxt getdi.
tarixi yaxşı bilməlisiniz, hüquqda oxuyursunuz axı. Beş ilə ümumiyyətlə keçməmişik biz. Necə keçməmişik? Yox, dərslikdə olan, 10-cu sinif dərsliyində olan mövzudur. İran müntəxəbatı, yəni İran xristomatiyası və Manqolların ən qədim dövrlərdən Teymurləngə qədər ki, tarixi adlı əsərləri nəşr edilmiş şəxs kimdir? Kömək götürüldünüz, elə mi? Kömək götürüldünüz. Bilən varsa, kömək eləyə bilər. Bilən yoxdur. Bilən yoxdur, Cavidan. Bilən var, yəni, çəkəşim. Ondan da Teymurləngə qədər ki, tarixi adlı əsərləri nəşr edilmiş şəxs kimdir? Abbas Qulu Ağa Bakıxanov. Çox təəssüf, Mirzə Cəfər Topçubaşov. Cavidan, üzülməyin, sizə uğurlar. Çox sağ olun, buyurun. Hörmətli tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Hansı inzibati rayonumuzun adı 3 hərfdən ibarətdir? Vaxt getdi. Əsəd Əsədullayev birinci olub. Əsəd, buyurun. Mənim fikrimcə bu Qax rayonudur. Bəli, bu Qax rayonudur, düzdür. Bugünkü yarışmamızın növbəti iştirakçısı Əsəd Əsədullayevdir. Əsəd, buyurun. Əsəd, xoş gördük. Çox sağ olun. Uğurlar arzulayıram sizə və qısaca olaraq özünüz haqqında məlumat verin. Mən Əsəd Əsədullayev 1999-cu ildə Lənkəran rayonunun Balıqçılar qəsəbəsində anadan olmuşam. 2005-ci ildə Şəhid Elman Məmmədov adına Nərmanabad kənd tam orta məktəbinə getmişəm. 2016-cı ildə İHM məktəbi bitirərək Dövlət İdarəçiliyi Akademiyasının Beynəlxalq Münasibətləri ixtisasına daxil olmuşam. Hal-hazırda 2-ci kurs tələbəsiyəm. Maraqlarıma gəldikdə boş vaxtlarımda maraqlı məlumatları oxumağı, tarixi yerləri gəzməyi xoşlayıram. Beynəlxalq münasibətlər. Yəni siz gələcəyin diplomatısınız. Elə. Məqsədiniz yəni... Bəli. Aydındır. Sizə uğurlar, Əsəd. Və oyun durumumuzun qaydaları haqqında məlumatınız var. Yəqin ki, gəlin mövzu seçiminə keçək. Mövzu tarix və etnografiya. Tarix və etnografiyadan başlamaq istəyirsiniz. Əsəd tarix və etnografiyanı seçdi və biz Əsədlə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Və birinci sual. Araz çayı üzərində məşhur Xudafərin körpüsünü saldıran hökmdar Fəzl İbn Məhəmməd hansı sülalənin nümayəndəsi idi? Şəddadilər sülaləsi olmalıdır bu sual. Şəddadilər. Özbəl. Düzdür. Növbəti sual. Səlcuq döyüşçülərinin atlarını nallamaq üçün alınan vergi necə adlanırdı? Səhv eləmirəmsə, bu vergi nal bahası olmalı idi. Nal bahası. Çünki Səlcuqlarda silah bahası, nal bahası var idi, bu nal bahası olmalıdı deyəsən. Səhv eləmirsiniz, bu nal bahası idi, düzdür. Və Əsəd, üçüncü sual. 1863-cü ildə azərbaycanlı kapitalist Cavad Məlikovun özünün hazırladığı layihə əsasında inşa etdirdiyi zavod hansı idi? Vaxt getdi. Deməli, cavabınız? Ağ neft. Ağ neft zavodu. Cavabınız tamamilə doğrudur. Ağ neft zavodu. Əsəd, tarix və etnografiya mövzusunda olan 3 suala cavab verdiniz və mövzunu dəyişməliyik. Coğrafiya mövzusunu götürəm. Coğrafiya. Əsəd coğrafiyanı seçdi və biz Əsədlə coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Və coğrafiyanın birinci sualı. Kür çayının uzunluğu nə qədərdir? 1515 kilometr. Düzdür. Növbəti sual. Bu hava kütlələri Şimali Afrika və Ərəbistan yarımadası üzərindən Respublikamızın ərazisində daxil olur. Kür Araz obalığında və Araz boyu düzənliklərdə yay aylarında isti və quru hava şəraitinin yaranmasına səbəb olan bu hava kütlələri hansıdır?
Tropik hava kütləsi olmalıdır. Olmalıdır yoxsa odur? Məncə odur tropik. Çünki cənub siklonları Balkandan daxil olur. Bu tropik hava kütlələri olmalıdır. Çünki həm də tropik əraziyə düşür. Şimali Afrika, Ərəbistan. Ətraflı cavabı görə təşəkkürlər sizə. Bu həqiqətən də tropik hava kütlələridir. Və üçüncü sual. Kiçik Qafqazın şimal yamacını nə üçün Azərbaycanın Uralı adlandırırlar? Bu sualın cavabını nisbi bilirəm. Çünki Azərbaycanın əsas dəmir filiz ehtiyatı Ural, Kiçik Qafqazda yerləşir. Çünki Kəlbəcərdə civəz, dəmir yataqları, hamısı orada da daş kəsən dəmir filiz yataqları. Yəni, bu formada da tam... Ümumi bəs bu filiz yatağı, ümumi adı nədir bunun? Əsas... Bunlar nədirlər? Nədir bunlar bu? Təbii ehtiyat. Yəni... Təbii ehtiyatdır, yəni faydalı... Faydalı qazıntılar yəni. Qazıntılar. Faydalı. Deməli, Azərbaycanın Uralı niyə adlandırırlar Kiçik Qafqazın şimal yabacını? İki faydalı qazıntı ilə zəngindir, həm də əsas faydalı qazıntı hissəsi orada yerləşir. Tamamilə doğrudur. Faydalı qazıntılarla zəngin olduğu üçün. Coğrafiyanda bitirdiniz əsət. Və üçüncü mövzu. Dil və ədəbiyyat mövzusunu götürək. Dil və ədəbiyyat. Əsət dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Soruşun, neyi çalmağı necə öyrənmişəm mən? Bəhtər Vahabzadədən bir sitatdır. Bu cümlədə işlənmiş xəbərlər feilin hansı şəkillərindədir? Sual aydın oldu? Bəli. Vaxt getdi. Soruşun, neyi çalmağı necə öyrənmişəm mən? İşlənmiş xəbərlər feilin hansı şəkillərindədir? Sualı, birinci soruşun feili əmir şəklindədir, ikinci şəxsin cəmi. Digər feilimiz isə öyrənmişəm, o da xəbər şəklindədir, nəqli keçmiş zamanda. Deməli? Həm əmir, həm də xəbər şəkli. Əmir və xəbər. Tamamilə doğrudur. Növbəti sual. Oğlunun gəlişindən həm ürəklənən, həm də kövrələn Zərnigar xanım yenidən dilləndi. Nümunədə tabesizlik bağlayıcısının hansı məna növü işlənmişdi? Vaxt getdi. Əsəd, vaxt bitdi. Variantınız var? Həm də iştirak bağlayıcısı kimi mən fikirləşirdim. Məncə bu iştirak bağlayıcısı olmalıdır, həm də. Deməli, cavabınız? Məncə iştirak bağlayıcısı olmalıdır bu. İştirak bağlayıcısı olmalıdır. Həm də o cümlədən, bunlar iştirak bağlayıcısı kimi xatırlayıram. Tamamilə doğrudur. Əsəd, biz gəlib, daha doğrusu siz gəlib çatdınız 9-cu suala. İki köməyiniz var. Gəlin sizin, çox tez-tez oynayırsınız, gəlin sizinlə bir söhbət eləyək. Özünüz haqqında da məlumat verəndə, belə qısaca formasında onu deyədiniz, gəlin ətraflı söhbət eləyək. Sizin bəs, yəni sözün əsl mənasında hobbiniz, maraqlarınız var mı? Mənim hobbim ən əsas tarixlə maraqlanmaqdır. Məsələn, hər hansı bir şəhərə getdikdə, bir yerə getdikdə, həmin yerdə olan istər onun öz tarixi abidələrinə, digər tərəfdə muzeylərə getməkdir. Yəni, ən xoşladığım, həm orta məktəbdə də xoşladığım fən tarix olub. Ona görə tarix yerlərinə, tariximizdən çox maraqlanıram. Məsələn, istər muzeylərə... Amma bu maraqdır, bu hobbi deyil. Hobbi əsas, yəni... Hobbiniz elə çıxır ki, yoxdur. Yəni, belə də ola bilər. Çünki, məsələn, yox, əsas tarixlə maraqlanıram. Yəni, hobbi bilirsiniz nədir? Numizmatika, məsələ, marka yığmaq, hansısa bir kolleksiya toplamaq. Elə bir marağım yoxdur, elə bir hobbim yoxdur. Aydındır. Və üçüncü sual, o da həm də 9-cu sualdır. Xurşid Banu Natavanın atası Mehdiqulu xan Xındırıstan adlı kəndi hansı şairimizə
bağışlamışdı. Vaxt getdi. Köməyiniz var, necə gedir? Mehdi Quluxan Xındırıstan adlı kəndi hansı şairimizə bağışlamışdı? Ümumiyyətlə, Azərbaycan ədəbiyyatının köməyi təhlükə. Molla Pənah Vaqif fikirləşirəm, amma Molla Pənah Vaqif kömək götürək, çünki ədəbiyyatla o qədər yaxşı aram yoxdur. Ədəbiyyatla o qədər yaxşı aranızı yoxdur. Kömək götürürsünüz. Götürək, buyurun. Rahil Dadaşlı, Dövlət İdarəçilik Akademiyası, Beynəlxalq Münasibətdə 2-ci kurs. Mənim fikrimcə bu, Qasım bəy Zakir. Rahilin fikrincə bu, Qasım bəy Zakirdir. Qəbul edir. Qəbul edirsiniz. Rahil bildi, siz bilmədiniz. Niyə? Rahilin əvvəldən ədəbiyyata marağı var, həm də o hazırlaşında 1-3-cü qrup olub, sonra fikrin dəyişib gəlib 2-ci qrupa. Eləmi? Amma bu Azərbaycan ədəbiyyatıdır. Onunla maraqlanmaq lazımdır. Çox sevirdim, sadəcə bu abituriyent zamanında vaxt olmadığına görə maraqlanmaq. Bu bir zarafatdır, amma Azərbaycan ədəbiyyatı ilə maraqlanın. Və ondan sonra bilin ki, Xurşud Banu Atabanın atası Mehdi Quluxan, Xındırıstan adlı kəndi Qasım bəy Zakirə bağışlanmışdır. Düzdür. Belə, Əsəd, təbrik edirəm sizi, siz finaldasınız. Bu iki yarışmamızın ilk finalçısı siz finalda, sizə uğurlar arzulayırız. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. 1938-ci illədək Zuvant adlandırılan rayonumuz hansıdır? Vaxt getdi. Coşqun Əkbərli, Coşqun buyurun. Mənim fikrimcə bu, Lerik rayonudur. Lerik rayonu deyirsiniz. Bəli, bu Lerik rayonudur, düzdür. Hörmətli tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Coşqun Əkbərlidir. Coşqun, buyurun. Coşqun, xoş gördük. Uğurlar sizə və gəlin tanış olaq sizlə. Mən Coşqun Əkbərli. 8 sentyabr 1993-cü ildə Bakı şəhərində anadan olmuşam. İlk təhsilimi 2001-ci ildə Bakının Nərmanov rayonunda yerləşən 82 saylı tam orta pilot məktəbin 1-ci sinifinə daxil olmaqla başlamışam. 2011-ci ildə həmin məktəbdən məzun olmuşam. 2013-cü ildə Ali Məktəbə Qəbul İmtihanlarında iştirak eləyib Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının Memarlıq və Dizayn Fakültəsinin memar ixtisasına qəbul olmuşam. Hal-hazırda həmin ixtisas üzrə 4-cü kursda əyani təhsil alıram. Əlavə nəsə? Maraqlarıma gəldikdə ən əsas maraqlarımdan biri dilimizdə olan alınma sözlərin milli qarşılığını axtarıb tapmaq və tətbiq eləmək yerində. Çox maraqlı. Misal üçün? Misal üçün şəbəkə sözü ərəb mənşəli sözdür, qarşılığı tordur. İttifak sözü eyni zamanda ərəb mənşəlidir, qarşılığı birlikdir. Sonra rus dilindən aldığımız sözlər, padagonik, pəncər altı və sayı bir neçə sözlər. Çox maraqlı. Yəni, əsas bunlar aktualdır. Aha, aha. Bəlkə internetdə blogunuz var, saytınız var ki, yox. Xeyr, təəssüf. Amma məsləhət görərdir, bu çox maraqlı bir mövzudur əslində. Siz onunla bağlı bir vətəndaşlarımıza məlumat verəsiniz. İnşallah sosial şəbəkələr vasitəsilə. Gələcəkdə ola bilər. Həm dizaynda da oxuyursunuz. Yəni memarlıq. Memarlıq və dizayn. Fakültəsinin memar ixtisası üzrə. Amma memar. Aha. Yəni rəssamlıq qabiliyyətiniz var yəqin. Təbii ki. 4-cü kurs tələbəsiniz. Bəli. Sonra magistraturaya daxil olmaq fikriniz var? Bəli, inşallah. Şəkillər çəkirsiniz? Şəkil akademiyada bizdə semestrin sonu prosmotdur. Adlanan baxış günü olur. Yəni, o baxış günündə... Yəni, özünüz üçün? Xeyr, özün üçün. Ruhun qidası üçün? O, təbii ki, eskizlər çəkirik, memarlığın ideyaları kağız üzərinə köçürməliyik ki, ideyalar inkişaf eləsin. Amma portretlər, peyzajlar, nəcumotlar, elə şey... Rəssam kimi, xeyr. Rəssam kimi. Memar kimi. Aydındır. Çox maraqlı məlumat verdiniz özünüz haqqında. Coşqun, sizə uğurlar arzulayırıq sizin fəaliyyətinizdə. Və gəlin mövzu seçiminə keçək. 5 bir-birindən gözəl mövzumuz var. İlk əvvəl dil və ədəbiyyatdan başlayaq. Dil və ədəbiyyatdan olsun.
Coşqun Dil və Ədəbiyyatı seçdi və biz Coşqunun Dil və Ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Hekayətim uzun olsa da artıq danışıb başınızı ağrıtmayacağım. Əli Vəliyevdən sitatdır. Bu cümlə tabiri mürəkkəb cümlənin hansı növündədir? Vaxt getdi. Hekayətim uzun olsa da artıq danışıb başınızı ağrıtmayacağım. Tabiri mürəkkəb cümlənin hansı növündədir? Vaxt bitdi Coşqun. Auditoriyanın köməyinə müraciət edir. Asan sualdan mı? Asan, həyəcandan qorxaq. Yox, həyəcanlanmayın, həyəcanlanmayın. Mən sizə həyəcanımızı dəf eləməyə vaxt verirəm. Buyurun. Bu cümlə tabiri mürəkkəb cümlənin hansı növündədir? Hekayətim uzun olsa da artıq danışıb başınızı ağrıtmayacağım. Qarşılaşdırma əlaqəli tabiri. Necə? Qarşılaşdırma əlaqəli tabiri. Niyə belə inamsız cavab verirsiniz? Həyəcan var ona görə. Həyəcanlanmayın. Cavabınız? Qarşılaşdırma əlaqəli tabeli mürəkkəb cümlə. Tamamilə doğrudur. Qarşılaşdırma budaq cümləsi. Həyəcanlanmayın. Növbəti sual. İsmin adlıq və iyəlik hallarından başqa digər hallarında olub cümlədə əşya və obyekt anlayışı bildirən cümlə üzvü necə adlanır? Vaxt getdi. Dayansın. 100%. Tamamlıq. Necə? Tamamlıq. Tamamlıq. Düzdür. Və üçüncü sual dil və ədəbiyyatdan. Üçüncü sual təbii ki, ədəbiyyatdan bağlı olan bir sual. Cəfər Cabbarlı bu əsəri 1916-cı ildə yazmışdı. Piyesin konflikti iki cəbhənin mübarizəsi üzərində qurulmuşdu. Əsərdə Mirzə, Rıza, Fərhad, Cavad xan kimi obrazlar çıxış edir. Bu hansı əsərdir? Vaxt getdi. İki cəbhə deyəndə, yəni bu cəbhə müharibə cəbhəsi deyil. Aydın i̇ki tərəf i̇ki arasında tərəf söhbət ondan gedir. Bəli. Obrazlar tanış gəlmir. Aha. Ona görə auditoriyaya müraciət eləmək istəyirəm. Auditoriyaya müraciət eləmək istəyirsiniz, kömək götürürsünüz. Bilən varsa, əziz dostlar, kömək də yoxdur. Təbii ki, dramaturq bu Cəfər Cabbarlı, amma hansı əsər? Cavab versiyam yoxdur. Coşqun, bu sualda mən sizə heç öyrə kömək elə bilmərəm. Çünki bu bir faktdır, bu bir əsərdir. Bəli, faktoloji sualdır. Bir, bəli, faktoloji sualdır. Bu əsərin adı Nəsrəddin Şahdır. Nəsrəddin Şah. Təəssüf. Bundan sonra bilin ki, Cəfər Cabbarlının belə gözəl bir əsəri var. Nəsrəddin Şah. Sizə uğurlar. Sağ olun. Çox sağ olun. Buyurun. Sağ olun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turuna. Xəritədə gördüyünüz tünd yaşıl rənglə işarələnmiş hansı inzibati rayonumuzdur? Vaxt getdi. Gönçə Aslanova, Gönçə xanım, buyurun. Mən fikrimcə bu Astara rayonudur. Astara deyirsiniz. Bəli, bu Astaradır, düzdür. Əziz tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Gönçə Aslanovadır. Gönçə xanım, buyurun. Gönçə xanım, xoş gördük. Şükür. Uğurlar arzulayıram sizə. Çox sağ olun. Və özünüz haqqında qısaca olaraq bizə məlumat verəcəksiniz. Mən Aslanova Gönçə, 2000-ci ildə Mingəçevir şəhərində anadolmuşam. 2006-cı ildə Mingəçevir şəhər 18 nömrəli tam orta məktəbin birinci sinifinə daxil olmuşam. 2017-ci ildə həmin məktəbi fərqləmə ilə bitirib Bakı Dövlət Universitetinin hüquq fakültəsinə daxil olmuşam. Hal-hazırda birinci kurs tələbəsiyəm. Bu qədər yəni. Bu qədər. Maraqlarınız, sizin də hobiniz yoxdur, mən belə başa düşürəm. Xeyr. Yəni, dərs oxumaqdan, elə çıxır ki, dərs oxumaqdan sizin əlavə
Yəni əlavə hobbiyə, sadəcə yəni marağınız yoxdur. Ya vaxtınız. Yəni bədii kitab oxuyurdum. Yəni oxuyurdum deyəndə yəni oxuyuram. Musiqi dinləməyi sevirəm. Amma bu hobbi deyil. Bəli. Aydındır. Gönçə xanım, oyun turumuz haqqında yəni qaydalarla tanırsınız. Elə isə birbaşa gəlin mövzu seçməyə keçək. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Gönçə xanım dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Hərəkət və hökmün hamıya aid olduğunu bildirən cümlələr sadə cümlənin şəxsiyə görə hansı növünə aiddir? Vaxt getməsin, ümumi şəxsi cümlələr. Ümumi şəxsi cümlələr, bəli. Düzdür. Növbəti sual. Bu bir sitatdır. İndi mən ağzından süd iyi gələn bir cavandan qorxacam. Bu nümunədə hansı cümlə üzvü mürəkkəbdir və nə ilə ifadə olunmuşdur? Bu Nəcəf bəy Vəzirovdan sitatdır. Sual aydın oldu? Bəli, vaxt getməsin. Buyurun. Təyindir mürəkkəb cümlə üzvü, feil sifət tərkibi ilə ifadə olunub. Tamamilə doğrudur. Və üçüncü sual. Hüseyn Cavidin 1913-cü ildə çap olunmuş ilk şeirlər kitabı necə adlanır? Vaxt etməsin, keçmiş günlər. Keçmiş günlər, düzdür. Və belə siz dil və ədəbiyyatı da bu üç suala cavab verdiniz. Ona görə mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Gönçə tarix və etnografiyanı seçdi və biz Gönçə ilə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. 983-cü ildə Şabran və 988-ci ildə Dərbənd əmirliyi hansı dövlətə birləşdirildi? Vaxt getməsin, Şirvanşahlar dövlətinə. Şirvanşahlar dövləti. Düzdür. Amma icazə verin, mən sualı axıra qədər oxuyum. Növbəti sual. 17-ci əsrin ikinci yarısında Azərbaycanda şah və onun ailəsinə məxsus olan xüsusi torpaqlar necə adlanırdı? Vaxt getdi. Bu da Gönçə xanım sizin üçün çox asan sualdır. 17-ci əsrin ikinci yarısında şah və onun ailəsinə məxsus olan xüsusi torpaqlar. Vaxt bitdi. Buyurun. Xalisə xas arasında qalmışam. Onlar eyni şeylər. Eyni şeylər. Bilmiyorum, eyni şeylər. Xalisə. Xalisə. Yoxsa xas. Xalisə. Qəbul elədim cavabınızı. Cavabınız? Xalisə. Xalisə. Xalisə bəzən də xas da deyilir bu torbaqlara. Düzdür. Üçüncü sual tarix və etnografiyadan. 1904-cü il dekabrın 30-unda fəhlələr ilə neft sahibkarları arasında bağlanan müştərək müqaviləni fəhlələr necə adlandırırdılar? Mazut konstitusiyası. Mazut konstitusiyası. Düzdür. Belə. Və üçüncü mövzu. Ümumi mövzu. Oo. Ümumi mövzu. Olsun. Gönçə ümumi mövzunu seçdi və biz Gönçə ilə ümumi mövzuda oyunumuzu davam etdiririk. Ümumi mövzunun birinci sualı. Xalq məsəlinə görə insanın subaylıq dövrü necə adlanır? Sultanlıq. Subaylıq sultanlıqdır. Düzdür. Yəni cavabınız düzdür. Növbəti sual. Hündürlüyü 3335 metr olan bu zirvə Qarabağ vulkan yaylasında yerləşir. Adında toyun əsas qəhrəmanlarından birinin adı olan bu zirvə hansıdır? Vaxt getsin. Getsin. Vaxt getdi. Görürsünüz, gəlin qaya. Olardı. Cavab bilirsiniz, vaxtı saxlamaq olur. Gəlin qaya. Saxlayan vaxtı. Buyurun, cavabınız. Gəlin qaya. Gəlin qaya. Bu zirvə
Gəlin qayadır, düzdür. Üçüncü sual. Bu görüntülü, yəni video sualdır. Gəlin, izləyək. Наш святой девиз, другу ты отдать умей, все тепло души своей, все отдал многочества, что сберег, но потерял, все отдал многочества, что сберег, но потерял. Gülçə xanım, izlədiyiniz fraqmentdəki mahnını ifa edən kimdir? Müslüm Maqamayev. Müslüm Maqamayev. Hələ şübhəviz də var idi? Yox. Tərəddüd edirsiniz ona görə. Müslüm Maqamayev. Bu, Danovıq Streç Müslim, yəni görüşənə dək Müslim adlı bir filmdən fraqmentdir. Və ondan aslan sual olarla bilməzdi əslində. Bu, bizim görkəmli dahi sənətkarımız Müslüm Maqamayevdir, düzdür. Gönçə xanım, bu 9-cu sualı idi. Sizi təbrik edirəm, siz finaldasınız. Buyurun. Finalda sizə uğurlar, Gönçə xanım. Çox sağ olun, buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Bu inzibati rayonumuzun adı 2 hecadan 6 hərfdən ibarətdir. Rayonun adı eyni hecanın 2 dəfə təkrarlanmasından yaranır. Söhbət hansı rayondan gedir? Vaxt getdi. Altay İsmailov. Altay, buyurun sizin cavabınız. Bu yəqin ki, Tərtər rayonu. Necə? Tərtər rayonu. Tərtər rayonu. Bəli, bu Tərtər rayonudur, düzdür. Əziz tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Altay İsmailovdur. Altay, buyurun. Altay, xoş gördük. Çox sağ olun. Uğurlar sizə və gəlin tanış olaq sizlə. Buyurun. Mən Altay İsmailov, 287 Azərkar Liseyinin məzunuyam. Ondan əvvəl 114 saylı orta məktəbdə oxumuşam, 2006-cı ildə təhsilə başlamışam. 7-ci sinifdən 287 Azərkar Liseyində oxuduğumdan da məzunuyam. Hazırda Dövlət Tarixçilik Akademiyasının Siyasi Tərkimə Fakültəsinin 1-ci kurs tələbəsiyəm, hökumətlə ixtisası üzrə. Belə əlavə vaxtım olanda daha çox filmləri izləməyi, ən çox da xarici filmlər və əlavə faktlar oxumağı sevirəm, Wikipedia-dan və kitablardan. Belə. Bu filmləri siz harada izləyirsiniz, kinoteatrlarda yoxsa? Yeni filmlər olduqda kinoteatrda, qalanlarına isə daha çox kompüterdə, internetdə izləyirəm. Yəni retro filmlərə siz internet vasitəsilə baxırsınız. Ən çox hansı filmlərə üstünlük verirsiniz? Daha çox janrı fərq eləmir, ən çox rejissorlara görə baxıram. Yaxşı rejissorların istənilən filmlə baxıram. Hansı rejissorları sevirsiniz, misal üçün? Nolan yaxşı rejissordur, Christopher Nolan. Nolan. Ən məşhur rejissorlardandır. Bundan başqa Alfred Hitchcock var. Daha çox qorxulu filmlər çəkir. Sonra Steven Spielberg, Stanley Kubrick. Hətta Stanley Kubrickin filmlərinə də baxırsınız. Aydındır. Altay, uğurlar sizə. Sağ olun. Və gəlin mövzu seçimində keçək. Buyurun. İlk olaraq olsun dil və ədəbiyyat. Dil və ədəbiyyat. Olsun dil və ədəbiyyat. Altay dil və ədəbiyyatı seçdi və biz Altayla dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Danışanın ifadə etdiyi fikrə münasibət bildirən köməkçinin hissəsi hansıdır? Ax, getməsin, modal sözlər. Modal sözlər. Düzdür. Növbəti sual. Baharın ilk günlərindən biri idi cümləsi sadə cümlənin şəxsə görə hansı növünə aiddir?
Vaxt getməsin. Buyurun. Bu şəxsi cümlədir. Şəxsiz cümlə. Bu şəxsiz cümlədir, düzdür. Və üçüncü sual. Hökmdarların və yaxud böyük rütbə sahiblərinin tərifləndiyi qəsidə növü necə adlanır? Vaxt getməsin, mətiyyədir. Necə? Mətiyyə. Mətiyyədir. Düzdür. Mətiyyə. Beləliklə, Altay, mövzunu dəyişməliyik. Olsun, tarix və etnografiya. Tarix və etnografiya. Altay tarix və etnografiyanı seçdi və biz Altayla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. ...1751-ci ildə tikilmiş Şahbulağı qalası hansı xanlığın ərazisində idi? Vaxt getməsin. Buyurun. Qarabağ xanlığı. Qarabağ xanlığı. Bəli, bu Qarabağ xanlığın ərazisində idi, düzdür. Növbəti sual. Ağqoyunlu dövlətində o, daxili inzibati və xarici işlərə, dövlət gəlirinin hesablanmasına və maliyyə işlərinə baxırdı. Şahın mühürdarı sahibi divan idi. Söhbət hansı vəzifədən gedir? Vaxt getdi. Mühür onda olur. Mühür onda olur. Vaxt bitdi. Vəzir ya da vəkil ikisindən biri deyil. Həmişə qarışdırmışam. Vəzir ya da vəkil. Köməkdən bir istifadə eləmək istəyirəm. Köməkdən istifadə eləmək istəyirsiniz. Riskə getməyin, olsun köməkdən istifadə. Köməkdən istifadə eləmək istəyirsiniz. Ona görə biz müraciət edirik auditoriyamıza. Bilən varsa... Pərvanə Bəşirli, mənim fikrimcə bu baş vəzirdir. Pərvanə xanım deyir ki, bu baş vəzirdir. Mən ikisinin arasında qalmışam. Yəqin ki, dəqiq bilir deyə. Əminliklə deyir. Olsun. Qəbul edirik. Razılaşırsınız. Qəbul edirsiniz. Elik. Biz də qəbul elədik. Pərvanə xanım, sizə təşəkkürlər. Bu, baş vəziri idi, düzdür. Baş vəzir. Yəni, şahın ən yaxın adamı, möhürdarı, baş vəzir olub. Növbəti sual. 987-ci ildə yerli əyanlara qarşı mübarizədə slavyanlardan kömək istəyən Dərbənd hakimi kim idi? Vaxt getdi. Mansur deyə bilirəm, Mansur İbn Maymun olmalı deyəsəm. Necə? Mansur İbn Maymun idi yoxsa? Ya cavab verirsiniz, ya kömək götürürsünüz? Olsun kömək. Olsun kömək. Bilən varsa? Pərvanə Bəşirli, mənim fikrimcə bu Maymun İbn Əhməd. Pərvanə xanımın fikrincə bu hakimin adı Maymun İbn Əhməd idi. İbn Əhməd. Olsun, qəbul edirəm. Razılaşırıq. Pərvanə xanım, deyəsən, ikinci dəfə sizə kömək eləyir, eləmi? Təşəkkürünüzü bildirin Pərvanə xanıma, çünki bu Maymun İbn Əhməd idi, düzdür. Belə, Altay, bu tarix və etnografiyanın üçüncü sualı idi və köməkləriniz yoxdur, təəssüflər olsun ki, özünüz cavab verməli olacaqsınız. Üçüncü mövzunu seçməliyik, buyurun. Olsun, ümumi mövzu. Ümumi, olsun, ümumi. Altay ümumi mövzunu seçdi və biz Altayla ümumi mövzuda oyunumuzu davam etdiririk. Bilirsiniz də, çox maraqlı suallar olur ümumi mövzuda. Baxın. Altay, Qız qalasının hündürlüyü neçə metrdir? Vaxt getdi. Getməsin, vaxt. Getməsin, vaxt. 28 metr. 28. 28 metrdir, düzdür. Növbəti sual. 1917-ci ildə istismara verilmiş bu su kəməri tarixi abidələr siyahısına daxildir. Mənbəyini Xudad şəhəri yaxınlığındakı eynarlı kənddəki yeraltı
sulardan götürür. Birinci Bakı su kəməri adı ilə tarixə düşən bu kəmər hansıdır? Vaxt geçsin. Şollar su kəməri olmalıdır məncə. Şollar su kəməri. Bu şollar su kəməridir. Düzdür. 9-cu sual oldu. İdmanla maraqlanırsınız. İdmanla idman tarixi ilə belə deyək. Qarşıma çıxdıqca hə, amma belə xüsusi yox. Bu judoçu 2008-ci ildə Pekində keçirilən yay olimpiya oyunlarında 100 kiloqram çəki dərəcəsində çıxış etmişdi. Axırıncı görüşdə Polşalı Primislav Matyashek'a qalib gələrək Pekin olimpiyadasının bürünc mükafatçısı olmuşdu. Sözü gedən bu idmançımız kimdir? Vaxt getdi. Primislav Matyashek'a. Primislav Matyashek'a. Qalib gələrək Matyashek'a. Belə, altı vaxt bitdi. Buna cavab vermək üçün həqiqətən də idman tarixi ilə maraqlanmalısınız. Bu, faktoloji sualdır. Paralimpiya olsaydı, hər halda İlham Zəkiyev deyərdim, amma olimpiya oyunları deyir. Olsun Eldur Məmmədli. Paralimpiya deyir. Olimpiya. Bəli. Olsun Eldur Məmmədli. Kim? Eldur Məmmədli. Eldur Məmmədli. Kömək yoxdur. Bir variantı. Köməyiniz yoxdur. Köməyinizi asan suallarda xərclədiniz. Deməli, Eldur Məmmədli deyirsiniz. Qəbul edeyim cavabını. 2008-ci ildə. Olsun Eldur Məmmədli. Cavabınızı qəbul edeyim. Qəbul elədim. Altay, bu Mövlud Mirəliyev idi. Çox təəssüf. Mövlud Mirəliyev. Dokuzuncu sualda oyunumuzu tərk eləmək aydın məsələdir ki, üzücüdür, amma üzülməyin, uğurlar sizə. Çox sağ olun, buyurun. Əziz tamaşaçılar, beləliklə iki finalçımızla biz keçid alırıq final turumuza. Beləliklə, final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki intellektualımız, iki iştirakçımız var. Əsəd Əsədullayev və Gönçə Aslanova. Hörmətli finalçılar, finala gəlib çatmağınız münasibəti ilə təbrik edirəm sizi və sizə uğurlar arzulayırıq. Final turumuzun qaydaları isə belədir. Mən final sualını səsləndirəcəm. Vaxt getdi deyəcəm. Vəzir səsindən sonra siz düymələri basacaqsınız. Kimin işığı birinci yansa, o cavab verəcək. Səhv cavab verilsə və o zaman cavab vermək şansı, haqqı növbəti oyuncuya veriləcək. Şərtlər aydındırsa, çox sadə şərtlərimiz var məncə. Bu final sualı şəkilli sualdır. Hazırsızsa final sualı səslənir. Şəkildə gördüyünüz orta əsrlərə aid Azərbaycan memarlıq abidəsidir. Şarur rayonunun eyni adlı kəndində yerləşir. Memarlıq kompleksində daxil olan bu türbədən savayı burada qoşa minarə, minarələri bir-birinə bağlayan başdaq və onların arasında yerləşən bina qalıqları vardır. Sərdabə və yerüstü hissədən ibarət bu türbədə gülləvari türbələrin əsas xüsusiyyətləri əks olunmuşdur. Türbənin yerüstü kompozisiyasını əmələ gətirən daş kürsülük üzərində dəstə şəklində birləşən 12 yarım silindrik çıxıntılar divarın ümumi həcmini azaltmaqla yanaşı türbəyə qala əzəməti verir. Türbənin 12 bucaqlı yeraltı sərdabəsinin divarları daşdan, günbəzləri isə kərpiçdən hörülmüşdür. 14-cü əsrin əvvəllərində tikildiyini ehtimal olunan bu türbə hansıdır? Vaxt getdi. Əsəd Əsədullayev birinci olub. Əsəd, buyurun cavabınız. Mənim fikrimcə bu Qarabağlar türbəsidir. Qarabağlar türbəsi. Şərur rayonunda yerləşən Qarabağlar türbəsi Hülakilər dövrü tikilməlidir deyəsən. Səhv eləm. Hülakilər dövründə.
Göncə xanım, sizin variantınız var idi. Eyni variantınız var idi. Üçüncü turumuzun, yəni final mərhələsinin özəlliyi ondadır ki, burada biliklə yanaşı çevikliklə tələb olunur. Və sadəcə olaraq Əsəd daha çevik oldu. Əsəd, mən intriqanı çox saxlamaq istəmirəm. Bu Qarabağlar türbəsidir, düzdür. Siz çox ətraflı cavab verdiniz. Oyun mərhələsində də siz bu xüsusiyyəti nümayiş elətdirdiniz. Ona görə sizə ayrıca təşəkkürümüzü bildiririk. Və əziz tamaşaçılar, studiyamızın qonaqları, bugünkü yarışmamızın qalibini Əsəd Əsədullayevi bura biz dəvət eləmək istəyirik. Buyurun, Əsəd. Təbrik edirəm sizi. Bugünkü yarışmamızın qalibisiniz və onu da qeyd edim ki, bugünkü oyunumuzun qalibi kimi siz qarşıdakı onluğun oyunu olacaq və siz ilin qalibi adı uğrunda mübarizə aparacaqsınız. Sizin hədiyələriniz, Əsəd, mən Azərbaycanlı intellektual oyununun qalibi bu diplom Gənclər və İdman Nazirliyinin hədiyəsidir, diplomudur. Bu notebook isə Nəqliyyat Rabitə və Yüksək Texnologiya Nazirliyinin hədiyəsi. Belə, və sizin ürək sözləriniz varsa, yəqin ki var, buyurun. Əlbəttə, başda mən sizə təşəkkür edirəm ki, belə bir layihə yaradmışsınız. Digər, biz mən öz müəllimlərimə öz təşəkkürümü bildirirəm ki, bizə belə bir elmi yiyələndirməyə də kömək eləyiblər. Və ən başlıcası öz valideynlərimə təşəkkürümü bildirirəm. Çox sağ olun. Biz də sizi təbrik edirik və qarşıdakı oyunlarda da sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Yarışmamızın bugünkü maraqlı səhifəsini də belə geridə qoydu hörmətli tamaşaçılarımız. Sizinlə sağollaşmaq məqamı gəlib çatdı. Həmişə olduğu kimi bugün də efir vaxtı nə qədər imkan verdisə, biz də bir o qədər gənclərimizin Azərbaycan haqqında biliklərini sınaqdan keçirdik. Düşünürəm, bugünkü hər bir intellektual özünə lazımı olan nəticələri çıxardı. Əgər biz buradakı gəncləri intellektual adlandırırıqsa, deməli onların hər biri bu adın məsuliyyətini hiss etməli və bilik səviyyələri dayanmadan yüksəltməlidirlər. Bugünlük bu qədər hörməli tamaşaçılarımız. Növbəti həftə görüşənə dək, hələlik!